Salam dostlar, biz bu günləri CSS-də 13-cü dərsimiz olan CSS Floating öyrənəcəyik. CSS Floating nə işə yarayır? Onu birinci dərsimizdə öyrənəcəyik. Nəzərinizə çatdırım ki, CSS Floating vasitəsilə biz öz səhifəmizə hər hansısa bir şəkil qalereyası düzənlədikdə onlardan istifadə olunur. Həmçinin yazılarımızın deyək ki, səhifənin sol küncündə, sağ küncündə görünməsində, həmçinin divlərimizin sağda və ya solda yerləşməsində bizə floatingdən istifadə etmiş oluruq. Floatingdə iki növ vardır. Sağ, right, float right və float left. Bunlar da tərcüməsi, yəni right sağda, left isə sol deməkdir. Float vasitəsilə bizim deyək ki, divlərimiz, şəkillərimiz əgər float left yazırıqsa, bu demək ki, bizim şəkil və ya divlərimiz soldan dayanmış olacaqdır. İndi dərsimizə keçək. Dərsimizə keçmək üçün yenə də işləmirəm mən Notepad proqramını açıram və orada hazır kodlarım var və onu da nəzərinizə çatdırmaq istəyirəm ki, bugünkü dərsimizdə biz bir neçə şəkil əlavə etdiyimizdən mən əvvəlcədən şəkilləri yerləşdirmişəm, hansı ki, mənim sınama HTML faylim harada yerləşirsə, bizim şəkillərimizin də orada yerləşməsi vacibdir ki, əks halda bizim şəkillərimiz ekranda görünməmiş olacaqdır və onların adlarını dəyişmişəm, asan olsun deyə onları 1-dən 5-ə qədər nömrələmişəm ki, indi onların hər birini siz görmüş olacaqsınız. İlk növbədə mən body tag arasında daxil olan bir heading əlavə edirəm və onu da nəzərinizə çatdırım ki, burada mən iki headingdən istifadə, daha doğrusu iki bölmədən istifadə edəcəyik. Yəni ki, burada bizim iki sıralı, həm birinci sırada 5 şəkil və alt sırada 5 şəkil olacaq ki, bunlardan istifadə etməklə mən sizə clear özəlliyini də bugünkü dərsimizdə göstərmiş olacağım və bu tagləri arasında daxil olub heading birimizi açıb aldıqdan sonra onun içərisində yazılıb birinci şəkillər, deyək ki, birinci sıradakı şəkillər, birinci sıradakı şəkillər yazırıq və birinci sıradakı şəkillər headingimizin altına öz şəkillərimizi əlavə edirik. Şəkilləri də necə əlavə etmək lazımdır, bunu HTML dərslərində öyrənmişdik. Həmin kimi eyni qaydada image deyirik, sonra src deyirik. Src bərabərli dırnaq işarəsi arasında şəklimizin bura adını yazılacaq və bir daha xatırlatmaq istəyirəm. Mən şəkilləri yerləşdirmişəm, onların adlarına düzəlmiş edib 1-dən 5-ə qədər nömrələmişəm. Deyək yazıram, 1.jpg yazıram, 1.jpg və daha sonra şəkillərimizə mən hündürlü ölçülərini verməliyim. Onu da nəzərə çatdırım ki, hələlik bunlara ölçülərini verirəm, onların hündürlüyünü və enlərini müəyyən edirik. Lakin CSS indi bunlara düzənlədiyimiz zaman burada yazdığımız bizim width və height özəlliyinin heç bir əhəmiyyəti olmayacaqdır. Yəni onları da silsizdə ölçülərində heç bir dəyişiklik olmayacaq ki, biz bura image fayllarımıza, şəkil fayllarımıza CSS kodlarını daxil etmiş olacaq. Bir deyirəm. Deyək ki, genişliyimiz olsun 100 piksel və 100 yox, 110 piksel, hündürlüyü də olsun, deyək ki, 100 piksel və image faylımızı burada bağlamış oluruq. Amma burada çox vaxt aparmasın deyə bunu kopya edirəm və 5 dənə bundan edirəm. 4 və sonuncu olan 5-ci edirəm və sadəcə olaraq burada dilləri dəyişirəm. Deyək ki, 1-i 2 edirəm, 2-dən sonra 3, 3-dən sonra 4 və 4-dən sonra 5 yazıram. Və kodlarımızı indi yəni diskət işarəsi vasitəsilə yaddaşa verirəm. Onların necə göründüyünü bilmək üçün RAM bölməsinə daxil oluruq. Launching Safari Chrome deyirəm. Və budur, ekranda gördüyünüz kimi bizim şəkillərimiz görülmüş oldu ki, hansı ki, bunları mən əvvəlcədən sınama.html-də faylı yerləşdiyi yerdə yerləşdirirəm ki, bunların adını birdən bir şəkildə nömrələmişdim. İndi isə mən daha deyək, image fayllarını, şəkil fayllarımızı burada mən klasslar vasitəsilə düzənləyəcəm. Deyək ki, bu CSS fayllar sizin bir klass yazıram, deyək şəkil adında bir klass müəyyən edirəm və şəkildən sonra bir boşluq buraxılır. Dırnaqlı möhtəzəni açıb bağlayırıq. Onun içərisinə
öz kodlarımızı yazıram və ona nəzər çatdırım ki, indi mən bura deyək ki, gördüyünüz kimi mən burada width və height özəlliyini 10 etmişəm, height isə 100 etmişəm. İndi mən bura şəkil klasımızın içində width D10 edirəm 150 piksel və height də edirək deyək ki 120 piksel edirəm və bunu gətirib burada hər bir şəklin içərisinə əvvəlcə bir şəklə klasımızı daxil edək, görə onu necə görüşəcək. Class deyirəm. Class bərabərdir. Şəkil yazıram, klasımızın adını və burada boşluq buraxıram. Gördüyünüz kimi klasın klasımızın birinci şəklə daxil etmiş olduq. Kodlarımızı yaddaşa verirəm. Diqqət etsəniz, birinci şəkildə burada ölçülərində dəyişilmiş olacaq. Gördüyünüz kimi burada şəkilimizin ölçüsü digərlərinə nisbətən dəyişmiş oldu ki, hansı ki mən bunu burada şəkil klasımızın içərisində bunun genişliyini, hündürlüyünü dəyişmiş oldu. İndi isə mən bunları silirəm. Bunlar bizim işimizə lazım deyil. Sildik. Və klasımızı burada hər bir şəklə daxil etmiş olacaq. Və burada klasımızı kopya edirəm. Kopya etdikdən sonra hər bir image fayılına bura daxil edirəm. Və kodlarımızı yaddaşa veririk. Görək bunlara dəyişiklik olacaq. İndi diqqət etsin, qalan 4 şəklində ölçüsü birinci şəkil kimi görsənmiş olacaq. Gördüyünüz kimi şəkillərimizin ölçüsündə dəyişikliklər baş verdi. İndi isə mən burada gördüyünüz kimi birinci sırada şəkillər adlı headingimizdə şəkillər daxilindəki bir boşluq var ki, hansı ki mən istəyirəm ki, bu boşluğu deyək ki, çoxdur burada boşluq. Mən istəyirəm ki, 2 pikselli bir boşluq burada olsun. Bunu necə edəcək? Bu isə yenə də çox sadədir. Bunu margin vasitəsilə etmiş olacaq. Belə ki, heading birimizi buraya yazırıq. CSS taglərindən və burada margin deyək ki, mən burada şəkillərə aşağıdan olan məsafəni azaltmaq üçün margin bottom deyirəm. Əgər yuxarı olsa top deyəcək. Bottom yazılır. Bottom deyirik və onu 2 piksel edirik və kodumuzu yaddaşa veririk. İndi burada diqqət etirsəniz, buradakı məsafə azalmış olacaqdır. Gördüyünüz kimi şəkillərimiz üst sıraya yaxınlaşmış oldu. İndi isə mən şəkillərimizə bir kənarlı border verdirmək istəyirəm. Bunu necə edəcək? Bunu da şəkil klasımızın içərisinə daxil edəcək. Border deyirəm, style deyirəm və solid yazırıq. Solid və border width deyirəm. Medium deyirəm. Medium deyib yaddaşa verdik və indi bu şəkillərin hər birinə diqqət edersəniz, bunların kənarlıqları olması gərəkdir. Gördüyünüz kimi hər bir şəklin bir kənarlığı olmuş oldu. İndi isə gördüyünüz kimi burada mənə verdiyim sərhədlər border kənarlı şəklimizə yapışmış olmuşdur. Mən isə istəyirəm ki, deyək ki, şəkillə kənarlıq arasında bir məsafə olsun. Deyək ki, bir 3 piksel, 5 piksel həcmində bir boşluq olsun. O necə edirik? Yəni də bunu şəkil klasımızın içərisinə padding vasitəsilə daxil edirik. Padding deyirik. Deyək ki, padding 5 piksel deyirik. Kodumuzu yaddaşa veririk. İndi diqqət etirsəniz, burada kənarlıqlarla şəkil arasında bir boşluq yaranması gərəkdir. Və gördüyünüz kimi burada hər bir şəkil kənarlıqdan müəyyən məsafədə 5 piksel həcmində kənarlıq yaranmış oldu. Və gələcəkdə burada mən sizə dərsəcəm ki, gələcək dərsimizdə şəkillərin üzərinə gəlirsə, onların deyək ki, kənarlılarının rənginin və şəkillərimizin rənginin dəyişməsi öyrənəcək. Bunlar isə pseudo class, yəni ki, child class deyilir bunlar. İngiliscədən tərcüməsi, uşaq klasslar, tərcüməsi belə çıxır, uşaq klasslar. Onları keçdikdən sonra mən bunları hər birini sizə öyrətmiş olacağım. Çünki onları bilmədən bunları etmək olmaz. Və burada şəkil gördüyünüz kimi borderlərimiz oldu.
Həmçinin borderimizə deyək bir radius verək. Görürük ki, burada işləyəcək ya yox. Border deyirəm. Radius deyirəm. Deyək ki, 5 piksel, 10 piksel həcmində bir radius olsun. Piksel buraxdı. İndi diqqət etirsəniz, burada bizim kənarlarımızın kvadrat formasında deyil, yumrulanmış formasında olması gərəkdir. Bundan işləməliyik. Gördüyünüz kimi burada bizim şəkillərimizin kənarları düzbucaq formasında deyil, yumrulanmış formada oldu. Daha səliqəli, daha gözəl görünür. Əgər biz burada kənarlığı buradakı paddingimizi ləğv etsək, şəkillərimiz də bura yapışacaq və bu formada görsənmiş olacaqdır. Bunu öyrəndik və bir özəlliyimiz qaldı ki, class üzr istəyirəm, clear özəlliyi qaldı ki, onu da sizə göstərəcəm. Bunun üçünsə şəkillərin aşağısında bir paragraf yazar. Deyək ki, biraz ikinci sıradakı şəkillər yazırıq və burada mən birinci bu 5 şəkili burada kopya edib ikinci paragrafımızın altına yapışdırdım və bunu qardaşa verəcəm. İndi yeniləmə edirəm. Burada gördüyünüz kimi burada heç bir dəyişiklik baş vermədi. Sadəcə olaraq şəkillərimiz bura düşdü. Ne üçün belə oldu? Əgər biz burada birinci şəkil klasımızda float left özəlliyindən istifadə etsəydik, float left deyirik. Float left özəlliyi də o deməkdir ki, şəkillərimizi biz istəyir ki, soldan dayanmış olsun. İndi yeniləmə edəcəm. Burada gördüyünüz kimi şəkillərimiz bir-birinə qarışmış oldu. Belə ki, burada ikinci şəkillər bir-birinə yapışmış oldu. İndi isə mən istəyirəm ki, bunlar bayaqki əvvəlki vəziyyətinə qayıtmış olsun. Həmçinin də diqqət edirsəniz, görərsiniz ki, burada şəkillərimiz bir-birinə yapışmış oldu ki, hansı ki, əvvəl şəkillərimizin arasında bir boşluq var idi. İndi mən bunu aradan qaldırmaq üçün, yəni ki, ikinci sıradakı şəkillər adlı paragrafımızın altına düşməsi üçün burada P deyirəm, strategiyalar arasında P deyirəm. P dedikdən sonra qurulu metodunu açıb alırıq və clear R özəlliyindən istifadə edirik. Clear post deyirik. Yəni hər iki tərəfdən boşluq təmizləsin və kodlarımızı yaddaşa veririk. Daxil olur. İndi diqqət etsəniz, şəkillərimiz yenə də əvvəlki vəziyyətini almış olacaqdır. Və gördüyünüz kimi indi şəkillərimiz tam normal bir qaydada görünmüş olur. İndi isə şəkillərimiz gördüyünüz kimi bir-birinə yapışmış oldu. Bunları mən istəyirəm ki, bir-birinə yapışmasın və istəyirəm ki, hər birinin arasında deyək ki, 2 piksel həcmində boşluq olsun. Bunun isə yenə də şəkil adlı klasımızın içərisindən margin deyirəm. Margin dedikdən sonra 2 piksel deyirəm. Yəni şəkillər arasında 2 piksellik bir boşluq buraxsın və burada şəkillərimizin arasındakı məsafə diqqət etsiniz, bir-birinin aralanması gərəkdir. Gördüyünüz kimi şəkillərimiz indi bir-birinə yapışmış vəziyyətdə deyil, daha səliqəli bir vəziyyətdə görsənmiş olur. Və burada gördüyünüz kimi ikinci paragrafım adlı paragrafın birinci sırada şəkillərə tam yaxındır və mən istəyirəm ki, bundan yaxın olmasın və paragrafla birinci sırada şəkillər arasında bir boşluq yaransın. Bundan necə edirəm? Bunun üstə paragrafın içərisinə daxil olub, hansı ki, CSS dosyamızın içərisində açdığımız paragrafa daxil oluruq və burada mən margin top deyirəm. Yəni ki, yuxarıdan boşluq margin top 10 piksel olsun. Yaddaşa verirəm. İndi bura diqqət etirsəniz, paragrafın şəkildən aralanmış olması gərəkdir. Burada hansı margin top 10 piksel. Bir şey deməyi unuttum ki, burada biz paragrafda hansısa bir dəyişiklik edə bilmirik. Çünki burada paragrafda genel olaraq, yəni default olaraq bu vəziyyətdə görünmüş olur. Lakin burada şəkillər, gördüyünüz kimi, burada şəkillər bundan biraz uzaq məsafədə yerləşir. Şəkillərimizi bura yaxınlaşdıra bilərik. Bunun üstündən burada mən margin topu silib, margin bottom yazıram. Bottom yazdım və 10 pikseli deyək ki, edirik. 5 piksel edirik. 5 yox, 2 piksel edək ki, gördüyünüz kimi burada heading birimizdə də 2 piksel etmişik. İndi buradakı məsafə yəni ki, paragrafla şəkil arasında gördüyünüz kimi məsafə çoxdur. Amma indi
Merging button özelliğinden sonra birinci sıradaki kimi şəkillərimizin ona yaxınlaşması gerekiyor. Gördüğünüz kimi şəkillərimiz bura yaxınlaşmış oldu. Beləliklə bugünkü dərsimiz bununla yekunlaşdı. İnanıram ki, bunlardan istifadə etməklə öz sadəcə olsa şəkil qalereyasını düzənləyə biləcəksiniz və burada əvvəlki dərsdə mən border özelliğini keçmişdim, border dərsini. Həmin border dərsini istifadə etməklə biz burada borderlərə müxtəlif formalar, müxtəlif rənglər verə bilərik. Bununla da bugünkü dərsimiz yekunlaşdı. Növbəti dərsdə görüşərik.